İsrail oktyabrın 26-sında İrana hücum etdi. Yerusalim Posta yayılan məlumata görə, hücum zamanı 100 təyyara və F-35 helikopterindən istifadə olundu. Lakin Tasnim bu informasiyanı təksib etdi və cəmi 20 hədəfin vurulduğunu bildirdi. Yəni, iki ölkə arasındakı hücumlar zəif olsa da, informasiya savaşı həmişəki kimi güclüdür. Hər halda itkilər yalnız partlayış səsləri və yanğınlarla məhdudlaşmadı. İran ordusunun iki əskəri öldü, bəzi hərbi obyektlərə ziyan dəydi. Bəzi ekspertlərin fikrincə, bu gərginlik iki ölkə arasında böyük savaş ehtimallarını artırır. Lakin son baş verənləri hücum miqyaslı həmlə saymayanlar da var. Bunu biz İsrailin İrana hücumu adlandırsaq yəqin ki böyük çıxar. Çünki biz görürük ki həm İsrail həm də ki İran bir-birinə elə hücum edirlər ki sanki bu hər hansı bir kompüter oyununu xatırladır. Heç bir nəticəsi olmur. Nə İranın atdığı raketlərin İsrail üçün nəticələri olur, nə də ki İsrailin atdığı raketlərin düşünmürəm ki, ciddi nəticəsi ola. Politoloqun fikrincə, müxtəlif xarici media resursları İranın İsrailə cavab hücumu etməyəcəyi barədə informasiya yayır. Sky News xəbər yayır ki, İran gecə saatlarında hərbi obyektlərə edilmiş hücuma cavab verilməyəcəyi barədə İsrail tərəfini vasitəçilər üzərindən məlumatlandırıb. İstənilən halda təzad yaranır. Çünki oktyabrın 1-də İsrailə hücumdan sonra İranın ali rəhbəri Xamneyi də Təl-Əvivə xəbərdarlıq etmişdi ki, İsrail cavab hücumu reallaşdırsa, Tehranın hücumu daha sərt olacaq. Biz gördük ki, ABŞ tərəfindən barışdırıcı mövqe tutulması istənilir və Vaşinqton doğrudan İsrail və İran arasında müharibənin başlamaması üçün ciddi şəkildə və hələlik heç də uğursuz olmayan bir danışıqları aparır, bir dirijor, arbitr rolunda oynayır. Bundan sonra da mən düşünmürəm ki, Amerika Birləşmiş Ştatları icazə verəcək ki, İsrail və İran arasında birbaşa müharibə baş tutsun. Amma əlbəttə ki, Trumpun hakimiyyətə gəlməsi və yaxud Kamala Harrisin hakimiyyətə qalaraq bu dəfə prezident kürsüsündə olması bu yaxın şərqdəki hadisələrə də ciddi şəkildə təsir edəcəkdir. Zahir Məmmədov əlavə edib ki, yaxın şərqin hərbi siyasi və demografik xəritəsi dəyişir. Hətta Amerika və İsrail İraq ilə Suriyanın şimalında yeni dövlətin yaradılması istiqamətində hərəkətə keçib. Aytən Sakit qızı, APA TV.